millət kimi artıq tanımasınlar. Yəqin ki, sizin əks... Bu gün Azərbaycanın ən böyük gənclə təşkilatlarından biri olan İrəli İctimai Birliyin təsis edilməsinin 6 il ötür. Bu münasibətlə Beynəlxalq Muğam Mərkəzində tədbir keçirilib. Açılış mərasimində Prezident Administrasiyasının nümayəndələri, millət vəkilləri, nazirlər, dövlət rəsmiləri və gənclə təşkilatlarının fəalları iştirak ediblər. Tədbirdə İrəli İctimai Birliyinin 6 aylıq hesabatı dinlənilib, yeni loqosunun və yeni korporativ üslubunun təqdimat mərasimi olub. İrəli İctimai Birliyinin sədri Mirəhsən Seyidov tədbirdə çıxış edərək deyib ki, İrəli təşkilat olaraq 8 il əvvəl Ümumi Respublika Gənclər Hərəkatı kimi yaranıb. Təşkilatın əsas məqsədi gənclərimizin maraqları çərçivəsində olan bütün sahələrdə fəaliyyət göstərmək və həmin gənclərin fərdi inkişaflarına töhfə verməkdən ibarətdir. Gördüyünüz kimi hal-hazırda bizim artıq irəli.az səhifəsi yerindən yeni formatda gənclərə lazım ola biləcək, o digital qaydada hazırlanmışdır. Artıq İrəli İctimai Birliyi öz yeni loqosunu dəyişmişdir və yeni brandbook və korporativ üslubda olan bugünkü təqdimatı həyata keçirəcəkdir. Yeni layihələr barədə danışan biliş sədri qeyd edib ki, hazırda gənc jurnalistlər üçün gənc əkinçi layihəsi hazırlanıb. Bu layihə gənc jurnalistlərin inkişafı üçün nəzərdə tutulub. Hansı ki, bu Zərdabinin il dönümü ilə bağlı nəzərdə tutulubdur və paralel olaraq gənc jurnalistləri mütəmadi olaraq ölkə ictimaiyyətində gənclər tərəfi olaraq inkişafını nəzərdə tutan bir layihədir. İrəli İctimai Birliyinin hal-hazırda ölkə üzərində ekoloji ofis standartlarının yaradılması istiqamətində Avropa İttifaqı və BMT-nin inkişaf proqramı ilə birgə ekoloji ofis standartlarının yaradılması prosesi davam etdirir. Gənclər və İdman Naziri Muavini İntiqam Babayev bildirib ki, Azərbaycan gənclər hərəkatına daha yaşlı təşkilatlarımız da var. Yəni, gənclər hərəkatının tarixi daha qədimdir. Diqqətə çatdırılıb ki, İrəli İctimai Birliyi qısa müddətdə ölkə daxilində gənclər hərəkatının sahib seçilən və cəmiyyətimizdə brend təşkilata çevrilib. Harada olmağınızdan asılı olmayaraq, irəlidə olmağınız vacibdir. Bunu isə Prezident Administrasiyasının İctimai Siyasi Məsələ Şöbəsinin gənclər təşkilatlarla iş sektorunun müdiri Vüsal Quliyev diqqətə çatdırıb. Qeyd edilib ki, Azərbaycanda təqribən 300-dən çox gənclər təşkilatı fəaliyyət göstərir. İrəli bu təşkilatlar içərisində özünə məxsus yer tutub. Gənclər Fondu İnzasiya Direktoru Fərhad Hacıyev isə vurğulayıb ki, bu gün biz varlığımızla, inkişafımızla və dövlətimizlə Azərbaycanda aparılan siyasətə, qoyulan məsələlərə borcluyuq. Bu məqsədə aparılan siyasət Ulu Öndər Heydər Əliyevin 1993-cü ildə ikinci dəfə siyasi hakimiyyətə gəldikdən sonra Azərbaycanın qorunmasına, ölkəmizin bir dövlət kimi saxlanmasına, inkişaf etməsinə və dünya arenasında öz sözünü deməsinin təməlini qoydu. Tədbir maraqlı diskussiya şəklində davam etdirilib. Ceyhun Rasimoğlu, Samir Paşayev, Səs TV.